Kimselere eğilmemiş o adam senin baban. Ağlama yaslan babam, dert etme neşer babam. Kara gün geçer babam, yazık baba. Bir kapıyı kapaya gelen aşar baba. Allah büyüktür baba. Keser babam, bir kapıyı kapayan gelen aşar babam. Rabbim büyüktür babam, benim babam, benim babam Merdan. Çok yuha kaldı çok, mangal kimi yüreğim. Çifttaki bir kâdiki. O onuruyla yaşayan aile fikirler. Koskoca bir çınar. Ay Tahir, onun gölgesinde kimler yatar? Oh baba. Canım baba. Hasta baba. Masum baba. Sana bir şey olursa ben de yaparım baba. Sana bir şey olursa ben ölürüm baba. Var Allah'ım, var Allah'ım. Ben babamın oğluyum. Ben babamın oğluyum. Sepeden tırnağa ben bu yerin oğluyum. Sepeden tırnağa ben Türk oğlu Türk'üm. Geçer babam, bir kapıyı kapayan gelen aşar babayı. Allah, Allah, Allah büyüktür babam. Bugün Cahandar'ın çalıştığı bir sahe de var. Ticaret sahəsi. Qabal elləri xoşbəxt ellərdir ki, onun hər sahədə insanları var. Gecənin hansı saatında istəyirsən, taksiyə zəng elə, qapının ağzında dayanacaq. Qəssablara zəng elə, ət hazırdır. Ticarətlə məşğul olanları insanlara zəng elə ki, mənə filan tərəvəzlər lazımdır, hazırdır. Hansı sahənin sənətkarı desən, qabal elimizdə var. Allah elimizi var eləsin. Bugün Cahandarın ticaret sahasında çalıştığı insanlar burada iştirak edirlər. Hər birilerine can sağlığı arzulayıram. Arzulayıram hər birinin ailəsində gözəl günlərdən pay düşsün. Bugün burada o sahənin insanlarını mən görürəm. Üzbəyüz əyləşiblər. Tahir başda olmaqla, Əmrəli başda olmaqla burada mən abonu görürəm. Bizim bacıoğlunu görürəm. Hər birinizə can sağlığı arzulayıram. Yenə deyirəm, heç bir problem yoxdur. Gecə hansı saatda? Mənsur getmə. Ailənin kirvəsən qədəm. Sən gedəndə bütün toy dağılır. Bir saatdan sonra yanaram Mənsur yerindədir. Bu sağlıq o Əliyyət müəllim deyirsən. Artıq mən elan eləmişəm. Qoy ticarətçilər dəvət eləm. Buyurun, xaş eləm, yaxın gəlin. İndi burada ad və ad kiminə çağırmaq ehtiyac yoxdur. Bu sahənin insanları. Qadınlı kişili yaxın gəlin, xayiş edirəm. Əmrəli gözün aydın olsun. Bacalı gözünüz aydın olsun. Azər var olun. Hər birinizi bağırma basıram. Çünki hər biriniz doğrudan da qabal illərinin dəyərli insanlarısınız. Bugün sizin sahədə çalışan insanın ailəsində gözəl toy günüdür. İndi bir təbriklərinizi işləyək, ondan sonra baxacaq. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar. Qadan alma, ay coş. Allah xoşbəxt eləsin, ay coş. Xoşbəxt ol. Allah xoşbəxt eləsin, qadan. Xoşbəxtlik ömür uzunluğu arzu edirəm. Xoşbəxt olun bir-birinizə, can deyin, canı eşitin.
Ürəyinizdə nə arzu var, hamısı həyətə keçmiş olsun. Allah xoşbəxt eləsin. Xoşbəxt olsun. Sağ ol, Cahandar qardaş. Enərə bacımın da, sənin də, hər ikinizin də gözünüz aydın olsun. Bugünkü balamızın xoşbəxt gününü görürük. Vallah, sevincimizin həqiqdə çox sevindik. Allah bu sevinci hər birimizə çox görməsin. Xoşbəxt olsunlar bizim balalarımız. Bir yastıqda qocasınlar, bir-birlərinə can desinlər. Mən də öz kirimə göz aydınlığı verirəm. Balların xoşbəxt olsun. Gün uyğun olsun ki, nəvənin sünnət oyunda biz yığlaq, belə gözəl yay içək. Var olun, hər birinizə can sağlığı arz edirəm. İndi yəqin ki, xanımlarınız da buradadır, onlar da qatılacaqlar. Musiqçilərimiz, gözəl bir musiqi, meydan, məclis, ticarətçilərindir. Allah sizi var eləsin, Allah sizi var eləsin. Və bu gözəl kollektivin özünə məxsus mahnıları var. Biz də oxucuq. Ayrı sənə, sən Allah, baxma bir cənəfərə. Baxma bir cənəfərə, qısqanıram biləsən, gedək başqa şəhərə, dəri kimi bəyzələsən. Seni sen sana zeyda, seni doyunca zeyda, gözlerine kör.
kucağında. Bu dünyanın bunu da gülüm senin kucağında. Lalalay dedim ve yaydı dilim senin kucağında. Teşekkür ederiz. Her birinizin ailesine bu güzel günlerden pay düştüm. Her birinizin subaylarına bu güzel günlerden pay düştüm. Ben böyle bakıyorum, yani kudalar kız evi. Çok hoş ederiz. Yani siz meclisin şahısınız. Siz durandan meclisin son olur. Biraz gözleyin, çok hoş ederiz. Yani oturun. Sipariş edin, çay gelsin size. Yani kulluk etsinler. Ama tezden meclisten durmayın. Çok hoş ederiz. Böyle. Kirveli Müslümançılığın mükaddes kohumluğudur. Bugün bu ailede bu kohumluk çok aziz tutuldu. Bugün ailenin kirvelerinden her birine can sağlık arzuluyoruz. Nural kirveye gözünüz aydın olsun diyerek öz hanımı Firuze ile birlikte, öylece de Ramiz kirveye öz hanımı Nazile ile birlikte gözleriniz aydın olsun diyerek kirvelere, onların ailelerine hoşbaktlık, saadet dolu bir ömür arzuluyoruz. Ve büyük memnuniyetle kirveleri buraya davet edelim, buyursunlar. Kirve ailesinde güzel toy günüdür. Güne gün olsun bu gençlerin, körpelerin hayır işinde canlıdan iştirak edilsiniz. Ve sizlerin arasında yaranan bu kirveli kohumluğu koy yüz illerle devam etsin, devam edildiği müddette de tez tez tezelesin. Çünkü tez tez tezelemeyi oğlan şokların çok da olmasına dalatırır. Gözünüz aydın olsun. Kirve, hoş geldin. Oğullu şahlı olun. Ne deyip siz ona çağırın. Var olun. Sizinle beraber diğer kirveleri, onların aile üzülerini de ben meclise davet edelim. Meydan meclis kirvelerinde. Sağ ol abi. Allah sizler var versin. Eğer doğulansan, atanın, ananın yadasını alın. Ailenize can sağlığı, kirvelerde hemşe deyanette olun bak bilen. Şimdi biz daha güzel güzel mahlalar okuya. Ay bir şen hava çalsınlar, kirveler oynasınlar. Sen hava çalsınlar, kirveler oynasınlar, oynayıp doymasınlar, kirveler oynasınlar, oynayıp doymasınlar, kirveler oynasınlar. Gelin birlikte diye bu kirveli kimi bana. Kirveler oynasın, vay mehriban olsun. Kirveler oynasınlar, oynayıp doymasınlar. Kirveler oynasınlar, kadasını aldıklarım. Kirveler oynasınlar. Maşallah, eşk olsun mehriban kirvelere kadasını alın.
açdı qaş qabağını, oyna gözəlim, ayda. Çok güzel, çok var olun, kırbalar olarım, aydalarım. Her birinizden minnettarım. Darıkmayın, her şey yakış olacaktır. Bugün bu toy meclisinde Elvin haradadır. Elvin'i ben buraya davet edeceğim. Öz hanımı Rita ile birlikte. Ay Elvin. Gel görün buraya kardeş ol, yakın gel. Bilirsiniz, hürmetli meclisleri. Hörmət kazanmaq, eldə obada hörmət kazanmaq üçün gözləmək lazım deyil ki, mənim yaşım 80-90 olsun və yaxud da plan qədər olsun. Yəni, gənc yaşlarında da eldə obada hörmət kazanmaq mümkündür. Elvin, sən doğrudan da mənim aləmimdə, qabal illərində açığını deyirəm. 5 nəfər xətini uca tutum, cavan varsa onlardan biri sənsən. Çünki sən gənc yaşında el obada hörmət kazanmağı bacaran oğlansan. Sana can sağlığı arzulayıram. Sizin hanımınıza gözünüz aydın olsun deyirəm. Bu cümlədən sizin balaca balalarınıza da mən dərs deyirəm. Allah canınıza sağlık versin. Siz gözləsiniz və o cümlədən çox gözəl də balalar tərbiyə edirsiniz. Allah canınıza sağlık versin. Bugün sizin üçün yaxın olan, müqəddəs olan bir ailədə gözəl toy günüdür. Sizlərin təbrikini işləyik. Ondan sonra baxacaq. Gün o gün olsun. Cahandar da sizin ailənizdə biləcə toy məclisini təbrik eləmək üçün ayaq üstə dayansın. Allah xoşbəxt eləsin, qoşa qarsınlar. Xoşbəxt olsunlar. Sağ olun, sizlərə təşəkkür edirəm. Xoşbəxtlik elə bir varlıqdır, həyatda insana lazım olan hər şey onun daxilində yerləşir. Gözünüz aydın olsun. Musiqçilərimiz, gözəl bir musiqi. Sonra mən qız evinin nümayəndələrini, qudaları dəvət edəcəm. İndi bilirəm, bəlkə də biraz deyirik ki, gec oldu, amma siz məclisin şansınız. Siz yarım saat, bir saat bundan qabaq geçsəniz, məclis 90 dağılmışdı. Buyurun. Babi, var olun. Götürəm, bağırma basıram. Dəyərli oğlansan, sizə qurban. Qara gözlə gəlsin. Abi, sələ gəlsin. Bu varlarda var olmaz, hey vay olmaz. Hey bay olmazlar olmaz. Bir güzel isimmişen, onlar güzel yar olur. Bir güzel isimmişen, onun kimi yar olur. Kara gözler kara gözler, karşı gözü kara gözler. Kara gözler kara gözler, karşı gözü kara gözler. Aldı yakli. Sen yanan kara gözler, aldı yakli bir başımda. Sen yanan kara gözler. Kara
ateş düştü. Ömrüme nakış düştü. Sağ olun kızım, var olun. Allah canınıza sağlık versin. Bəli, hörmətli məsulərim. Bugün bu gözəl toy məclisinin əsas tərəfi, şah tərəfi olan Qudalar qız evi burada iştirak eləyir. Bugün Cahandarla Baboşun, eləcə də onların xanımları arasında yaranan bu qudalığı mən ürəkdən alqışlayıram. Allah özü mübarək eləsin deyirəm. Bu qudalıq yollarında sizlərə uğurlar diləyirəm. Mən Baboşa, onun xanımına, eləcə də Cahandara gözləriniz aydın olsun deyirəm. Qucağınızda nəvə nəticə gəzdirəsiniz. Gün o gün olsun bu gənclərin körpələrin xeyir işində bir baba, nənə kimi dəvət olasınız. Bir daha sizlərin xeyir duasını işləyəcək. Ondan sonra bütün qudalar nümayəndəsi manifestasiyalanmaq haqqı var. Yenə deyirəm, Allah xoşbəxt eləsin. Birgə qucaqsınlar. Allah xoşbəxt eləsin, qudalıqlarını da şirin eləsin, birgə bu yaşa çatsın. Allah xoşbəxt eləsin, yar yandan olsunlar. Xoşbəxt olsun, oğullu qızı da olsun, sözü keçərdən olsun. Xoşbəxt olsun, oğullu qızı. Var olun, hər birinizə can sağlığı, buyur görün famil. Famil adı 80-ci illərin ən məşhur adı olubdur, buyur. Təbrik edirəm. Xoşbəxt olsunlar. Var olun. Mən də sizlərin hər birini bağırıma basıram. Gözünüz aydın olsun deyirəm.
güzel musiqiyle meydan bəzi kucalarım, kudalarımdır. Hamızı təbrik eyləm, İlham, qurban sizə. Mənim xoşbət eləsin, getin. Ay mehriban olsunlar, boşa qarısınlar. Sevgi məhəbbətlər bir yaşasınlar. Mehriban olsunlar, boşa qarısınlar. Sevgi məhəbbətlər bir yaşasınlar. Amin, amin. Bugün elə bir gündür, bugün elə bir gündür. Ay nişanlı yündür, gözəl gözəl gündür. Bugün elə bir gündür, bugün elə bir gündür. Ay nişanlı. Yeah.
gülüm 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 gülüm. Allah hoşbaht eyler, bizim boşa beyler. Tanrım yasla görmez el şahın elleri. Allah hoşbaht eylesin bizim boşa beyler. Tanrım yasla görmez el şahın elleri. Gözlerine ölesim gelir, ölesim gelir, ölesim gelir, ölesim gelir. Allah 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 bu nasıl sevmek? Allah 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 bu nasıl gülmek? Allah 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 bu nasıl sevmek? Allah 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 bu nasıl gülmek? Bu nasıl gülmek? Bu nasıl sevmek? İnsan değil mi? Sanki bir melek. Bu büyük məclisdə sona qədər layiqincə məclisi təmsil ediniz. Çox sağ olun. Var olun, hər birinizi bağırma basıram. İlham sağ ol. Famil sağ olun. Var olun, lələ, hər birinizi Yasin çox sağ olun. Var olun, hər birinizi bağırma basıram. Çünki ben elə belə deməmişdim ki, qudalar çox gözəl, mədəniyyətə malik insanlar və bu məclisin sonuna qədər bizi gözlədiniz. Allah canınıza sağlıq versin. Aycan. Allah o cavan balamızın yerini cənnət eləsin. Onun ruhunun qadasına, onun ruhu şadı büyük. Gözəl oğlanlar, gözəl dəyəri qardaşlar onu yad edirlər. Şakanın sağ sağlığına. Dünya sənin, dünya mənim. Heç kimin Allah'ım. Dünya senin, dünya benim. Dünya heç kimin. Bir daha. Ay şaka, Allah sana rahmet eylesin. Yeni cennette olsun. Slow. Bəli, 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 həlbət ki. Şəxan dostları, şəxanın əhlən xalqı, gəlin oynayaq burada. Cavandan gedin, qay şəxlar. Dün, şəxə yoxdur, sahib başdır, sahib. Gəlin oynayaq hamımız, bütün cavandan. Get gələr bazarına dəvədi dünya mənim, dünya heçim. Söz çox var olun, hər birinizə təşəkkür edirik, Allah razı olsun hər birinizdən, var olun. Hörmətli məsələri, bugün ailənin bayaqdan olan qudaları da burada iştirak edir. Mən onların hər birinə can sağlığı arz edirəm. Bu heç də o demək deyil ki, təzə gəldi bazardan, köhnə düşdü nəzərdən. Ailənin bayaqdan olan qudaları ilə də çox gözəl, mehriban münasibətləri var.
Marneoli'den olan kudalarını salamlıyorum. Onlara can sağlık arzuluyorum. Koy bu kudalar arasındaki münasebet daha da şirin, daha da güzel olsun. Ben büyük memnuniyetle kudaları buraya davet edeceğim. Belki de onlar o yezine gelin sağlığında iştirak edildiler. Ama bu kudalar sağlığı değildi. Ben hayş edirim. Kudalar yakın gelsinler. Marioldu olan kudalar. Kudaların arasındaki bu kudalığa ben bin alkış deyirim. Var olun. Doğrudan da layıklı, layakatlı kudalarsınız ki birbirinizin xeyir işinde bilece canlıdan iştirak edirsiniz. Ben sizlere can sağlığı arzuluyorum. Gün o gün olsun. Bu gençlerin körpülerinde, xeyir işlerinde bilece canlıdan iştirak edirsiniz. Allah hoşbəxt eləsin. Allah hoşbəxt eləsin. Çok sağ olun hanım. Ben de sizlere teşekkür ederim. İndi sizinle birlikte Marneolu'dan, eləcə də burada sizlerin xatirini əz tutan insanlar məclisə dəvət olurlar. Gözəl bir musiqi ilə meydan sizlərindir. Buyurun. Allah var eləsin. Gəlin, əhləriniz var olsun. El var elan şeyleri sevgilime değişme. El bal bal şeyleri sevgilime değişme. Huzur ilali melekler sevgilime değişme. Hiç kime manis yesen sevgilimi değişmeden. Hiç kime manis yesen özgünümü değişme. Huzur ilali melekler sevgilimi değişmeden. Hiç kime manis yesen sevgilimi kardeşimize kurban, kudalara kurban. Allah sizi var eylesin. Götürür gülay buradan ay sarı. Sen yaparım uzun.
Dükkan pazar bağlıdır, ardan alın darısınız. Dükkan pazar bağlıdır, ardan alın darısınız. Elim kolum bağlıdır, ardan alın darısınız. Hemşe böyle güzel toylarda oynuyorsunuz. Böyle. Ay dolandı, il herledi çarxını. 50 geldi, keçdi ömrün 40'ını. Göre göre kan qadanı qırğını. Hakka doğru yol gedirik ne vaxtı. Esirgemez gün ışığı, ay nuru. Qismetindi, yaz yağışı, yay nuru. Allah bize pay veribdi, pay nuru. Hakka doğru yol gedirik ne vaxtı. Konuşu hakkı Tanrı hakkıdır. Konuşu insanlara ilahiden pay verilen bir varlıktır. Bugün ailenin bütün komşularına gözünüz aydın olsun deyirəm. Arzu edirəm bütün komşuların ailesinden musiqi sesi, çalçağır sesi gelsin. Qoy bütün komşular birbirlerinin ailelerine xeyir işlerde iştirak eləmək için tələssinler. Gün o gün olsun. Cahandar da öz hanımıyla beraber bütün komşuların ailelerinde xeyir işlerde iştirak eləsinler. İndi bura sıx məhlədir. Komşuların da her birini mən çok güzel tanıyıram. Biz komşularda ad yazmamışıq. Bütün komşular, xahiş edirəm, yaxın gəlin, bu güzel gün münasibətlə komşu ailəsini təbrik eləyin, xoş arzularınızı çatdırın, ondan sonra məclis meydanslarında. Komşular, buyurun yaxın gəlin. Almata'dan Elvin Gagaş'tan gelir. Koy videoda düştün. Buyur Elvin. Atam sana kurban olun ben. Allah hoşbaht dilesin. Oğullu kızlı olsunlar.
Atası anasına arzu ne dilekti, bu arzu dileğe onlar çatmış olsun. Mübarek olsun. Sağ ol Elvin, sağ ol. Baba bir dedi Şakir, hamımız deştirik. Bildin mi Elvin? Elvin sana kurban. Ne tersanın sesinden de tanem kurban sana. Hamımız buradayız. Bütün kohum kardeş buradadır. Allah senin var eylesin. Sizi var eylesin. Benim kardeş oğlu Elvin'e buradan efir vasıtasıyla can sağlığı arzuluyorum. Arzuluyorum telefonun hemşe şad günlere, hoş günlere açılsın. Var ol Elvin. Öpürüm seni, bağırıma basırım. Elhan haradadır? Elhan yakın gelsin görüm hem bir komşu kimi. Böyle komşular. Gözünüz aydın olsun kardeş oğlu. Hem kohum hem komşu talihle getirip ki bir nere güzel bir gün açsın. Bütün komşular yakın gelin kaç edelim. Allah mübarek eylesin amma oğlu. Ömrün uzun olsun. Allah senin bir yaşlı kuramcı olsun. Gün o gün olsun ki oğlunun sünnetini görek. Hoşbaxt olun he Polat. Sen kadın al. Sen alemde büyük oğlun baban gel hareket edecek kadın al. Hoşbaxt olsun. Allah hoşbaxt eylesin. Ama ben haloğlumun tebrikini işitmek istedim. Kasım Balım buyur. Teşekkür ederim. Hakikaten de güzel gündü, güzel akşamdı, güzel ailedeyiz. Böyle bir güzel ailede bugünkü gündü gün keçirmek hamşın lezzet verir. Mehlimizin, elimizin, obamızın en güzel olanlarından biri Xan Polat'tı. Adı Coşkun demek biz ona Xan Polat deyir. Allah ona hoşbaxtlığı arzuluyorum. Polat sağ ol, hoşbaxt ol. Allah seni var eylesin öz sevgilinle bir yerde. Cahandara, Elnara'ya göz aydınlığı veririm. Bu göz aydınlığı bütün mehlemizin yaxşı güzel ailelerine kısmet olmuşuz. Hakikaten de güzel ailelerdiler, güzel insandılar. Her birimiz fəxr edirik, bizim mehlemizde böyle bir güzel aile var. Hoşbaxtlığı arzuluyorum. Gün o gün olsun ki sizin hayaliniz bir ildən sonra burada yeni olsun. Kucaklarında bala, yanlarında beşiği olsun. Qoy Elnara da Cahandar doların ağzını çekmiş olsun. En güzel günler bizim mahallede bütün ailelere kısmet olsun. Bugün burada kimler oldular ham söz ailesine buradan sevinç mehabbet aparmış olsunlar. Allah hoşbaxt eylesin. Allah könül balama da, könüle de göz aydınlığı veren Polad'ın bacısına. Çünkü bugün sevinen atan adı bir de bacı kardeşti. Hoşbaxt olsunlar. Sağ olun, var olun. Bütün komşuları oynamağa, rəqsə dəvət edirəm. Çok sağ olun, hal olun. Mən da sizə minnətdar olun, bütün komşular. Gözünüz aydın olsun deyirəm. Və hal olun bir ifadə işlədi ki, nəvələri olsun. Ellara bacı hardadır, bilmirəm. Ay Ellara. Tez elə, 2 yaşı var. Allah sizlərə də qismət eləsin. Gözəl musiqi ilə meydan komşularındır, buyurun. Allah var eləsin, bütün komşularım. Bəli, bəli, bəli. İndi aksakal veyisdir də bunun ürəyinə düşüb balam baldı deyir. Əliyəl bəlim gözəl dedi ki, nəvləriniz olsun. Gecə toydan gedir ya Allah, stroya qoyurlar bəlim. Cibimdə nəyə var, hamısını bölüşdürürlər. Madi bir 15 manat gelir, o da bəsdəmiz ki. Kaş nəvələrə qismət olsun, gözəl günlərə. Ana yurdum qabalım mı oxuyum yoxsa? Baldadır mı? Ay, veysə bax, baldadır deyir. Nə qadasın alım? Kiriyotu, oxucu. Baldı balan bal kimidir, elə ki küstü lan kimidir. Mən siz ağlayır her gecə yastığı dəsbal kimidir. Ay baldı balan bal kimidir, elə ki küstü lan kimidir. Mən siz ağlayır her gecə yastığı dəsbal kimidir. Mənə gəlsin ağrın acını, ürəyimi vermişəm sizə, ah nəyə var ehtiyacım. Gir ürəyim girsin izin, sən ağla sən mən ağlara. Ayağına daş toxunmasın, səni gözüm üstə saxlara. Bağrı balon bal kimi deyilə ki küsün al kimi. Yastığınız asmal kimidir, balda balan bal kimidir, elə ki küstü lan kimidir. Mən siz ağlayım, hər gecə yastığınız asmal kimidir. Toy biz
getiripler doğullar. Bizi duman alalar. İlimin her nermesi her an sizi yalnız. Getiripler doğullar. Bizi duman alalar. Yarısı canla koyulmuşsun, yaramam yarısı.
çoxlu sayda salıqlarımız var. Ama bəyimizin dostlarını buraya davet edeceğim. Bəyin dostları yaxın gelsinler, görün buraya. Bu dostluq yolunda siz gənclere uğurlar arzuluyorum. Bu gənclik illərində kazandığınız o dostluğu müstəqil həyata qədəm atandan sonra da işlətməyi bacarasınız. Sizə bu yolda uğurlar diliyorum. Təbriklərinizi işlək, bağacı işin gidişine. Coşkun, xoşbəxt ol. Uzun ömür, can sağlığı. Bu həyatda nə arzu edirsən, hamısı yerinə yetmiş olsun. Xoşbəxt ol, qardaşım. Dünya xoşbəxt edirsən. Allah xoşbəxt eləsin. Var mı söz demək istəyənləriniz? Buyur görün. Var olun dostlar. Gül çiçəyi qoy çəməndən dərsinlər. Qərənfildən yasəməndən dərsinlər. Dost bağından sevinç, saadet dərsinlər. Qoy dost payı kəlal olsun dostlara. Dostluq var ki bu dünyada adı var. Dostluq var ki bu dünyada dadı var. Ürəyimin nəki, eşki, odu var. Əliyardan salam olsun dostlara. Hər birinizi bağırma basıram. Meydan sularında. Dostlarım evlendiler, beni koyup gittiler. Bir kızı bay kalmışam ki bizi evlendiler. Dostlarım evlendiler, beni koyup gittiler. Bir kızı bay kalmışam ki bizi evlendiler. Dostlarım evlendiler, beni koyup gittiler. Şimdi subay kalmışam, kim bizi evlendiler? Allah size yar olsun, kabalım olanlar. Tanrı sizi korusun, kabalım olanlar. Allah size yar olsun, kabalım olanlar. Tanrı sizi korusun, kabalım olanlar. Bu beyin dostları. Bir dakika size kurban. Almatya'dan tebrik edir ki Samir kakaşımız tebrik edir. Allah var eylesin Samir'i de. Sizler de Allah var eylesin. Dostlar beni unutmayın. Unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın. Dostlar beni unutmayın. Sırrı ederken oladı sizden küsen. Dostlar beni unutmayın. Bugün varan sabah bilmem. Tanrı duasını ederken oladı sizden küsen. Dostlar beni unutmayın.
saçın çama. Ayrıldıysam da siz arıdan katılmayın herden herden. Dostlarım beni unutmayın, saçların yoksa sövşemen. Ayrıldıysam da sizlerden katılayık herden herden. Dostlarım beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın. Ama bakın yarım dostlarım çüçün eksin neler oynuyor? Çüçün. Ama dostlar bilirim ki beyi uğrayacaklar. Bir saatten sonra uğrayarsınız kadınıza. Hürmetli mazuları, biraz önce Almata'dan telefon zengi olmuştu. Elvin idi. Bəli, bəli, kadarsın. Elvin zengeledi. Bu güzel toymasını tebrik eledi. Ben kardeş oğulla can sağlık arzulayıram. Bu efir vasıtasıyla ona gözlerin aydın olsun derim. Telefonun hemşe şad günlere, hoş günlere açılsın derim. Ve emsi buradadır. Aymıran, yakın gel Aymıran. İmral, biraz önce kardeş oğlu telefon açıp zengelemişti.
Ben istiyorum ki onun telefon zenginin, onun tebrikini bir daha sen de tasdikliyorsan, tebrik ediyorsan. Benim kardeşimin balası benim balamdır. Tabii. Ne demek lazım? Ervin benim canım ciğerim, benim üreğimdir. Ervin'in tebrikini ben destekliyorum. Her iki bayımızı oğullu şahlı olmağını istiyorum. Amin, amin. Ay ben baba. Artık hayattan istediğim hiçbir şey yoktur. Ki benim ballarım oğullu şahlı olsun. Thank you.
belə. Bəlkimizin elə bir zamanıdır ki, gənclər məclisi tərk edəcəklər. Hər gözəl günün başlanıcı və sonu olan kimi bu gözəl toy məclisinin sonuna yaxınlaşdı. Bugün cahanlara, onun xanıma, ellərə xanıma belə geniş, gözəl, şən toy təşkil eləmək üçün təşəkkür edirəm. Cahanların ətrafında dayanılan qardaşlarına, Ceyhuna, Cəmala çox sağ olun deyirəm. Var olun. Bu toy məclisində yığışan insanların hər birinin ailəsində toylarda görüşmək arzusu ilə sağlamlaşacaq. Ansambla, Fərman Rasim başda olmalı, dərin təşəkkürünü bildirirəm. Qabar studiyasından çox sağ olun deyirəm, fotoqrafımıza təşəkkür edirəm. Hər birimizin ailəsində toylarda görüşmək arzusu ilə sağlamlaşacaq. Ceyhun bəy, Elmina xanım, bugün sizə çoxlu sayda xeyirdualar verildi. Xeyirdualınızı bizlər verdik. Bəxtinizi təli versin, beşik maşında dayanasınız, körpə qayırsı çəkəsiniz, bala böyüləsiniz, qız köçürəsiniz, gəlin gətirəsiniz, ağsaqqal aldır çəyirəsiniz. Sizə bolluca-bolluca uşaqlar arzu verir. Hər birinizin almışlarınızla gözəl müziqi sədalar altında gənclər vaxtı təşkil edir. Məhəbbətlə qoşalaşan bir ömrün, yalçısızsınız, inan belə daha çox. Atam sizə qurban. Bak, üç dənə demək sayacaq. Subaylar arxaya keçirin, subaylar arxaya keçirin. Bir, iki, mən deyəcəm. Üç rəqəmini sən deyəsən. Yavaş, ey dəfələ. Bər baxdır. Şakırı çəkdir, gözəl. Hə, canlarına da qurban olun, ben gözəl hazırlaşıqları. Abi, üçü sən deyəsən. Bir! Yeme de bir, iki, ve üç. Haydi maşallah, haydi maşallah. Hadi yarın olsun, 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 olsun. Gözde bir temelçimiz sana yakınlaştı. Sağlık olsun, bahar yazda görüşen, çöl çamanda yönde yüzde görüşen, toy düğünde sizde bizde görüşen, siz salamat biz de sağ, biz sağ olun, sağ olun bakalım. Geceniz xeyrə qalsın.